Autizm, nitq ləngiməsi, zəka ləngiməsi problemi olan uşaqlarda təlim keçərkən onları zorla stolda otuzdurub kartları əzbərlətməklə bu problemi həll etmək mümkün deyil. Bəli, müəyyən yaşdan sonra uşaq danışır zaten. Söz bazası, məsələn 5, 6, 7 artıq uşaqda danışıq səviyyəsi 3-4 yaşa kimi geriləsə də, yəni danışma prosesi baş verir. Amma əsas problem uşağın ətrafı dərk etməsi, anlaması, düşünərək cavab verməsi problemidir. Buna yönlənsək, nəinki danışmağa, bu problem düzələrsə, danışma avtomatik formalaşacaq. Çünki uşağın bir nitq bazası olmalı ki, 200-300 söz bilməli ki, fikrini ifadə etsin və bu fikir əzbərlənmiş formada yox, düşünərək olmalıdır. Düşünün ki, bir insanla ünsiyyət qurmaq istəyirsiniz. Yəni ondan bir enerji almırsınız, bir ünsiyyət qurmaq üçün bir hisslər yaşamırsınız da. Yəni quru insandır, ünsiyyət qurmur, qaçır. Yəni düşünün də bu insanla zorla otuzdurub sizlə danışmaq istəyir. Danışmaq istəyirsiniz, xeyr. Elədir. Yəni uşağa robot kimi baxdığımız halda o da bizimlə robot kimi davranacaq və hərəkət edəcək. Öncə onu hiss etmək lazımdır, onun hisslərinə girmək, onu düşünmək lazımdır ki, bunu nəysə bu uşağın hisslərini açasan. Bəlkə komplekslər var, bəlkə ailə problemi, ailənin psixoloji vəziyyəti də bəli bu uşağa təsir edir. Hər şey görürlər. Deməyin ki, uşaqdır, heç nəyi bilmir, görmür. Hər şey görür və bizdən daha çox hissləri yüksəkdir. 5 yaşlı kimi uşaqlarda şuuraltı informasiya daha çox onlarda, yəni onlar bizim bilmədiyimizi bilir. Çünki şuuraltı daha çox o yaşlarda açıq olur. Hər bir informasiyanı, enerjini çox gözəl hiss edir. Ona görə uşaqlar kartlarla söz əzbərlədərək bu problemi həll etmək olur. Sonra oyun terapiyası ən gözəl terapiya metodudur ki, terapiyası, oyun terapiyası, art terapiya bütün insanlar, nəinki uşaqlarda, bütün emosional vəziyyəti, hissləri, kompleksləri aşdığına görə bu problemləri həll etmək üçün yeganə düşünərdim ki, effektiv üsul yönüdür. Ona görə yəni kartlarla, sözlərlə, söz əzbərlədərək, nağıllar əzbərlədərək bu problem həll olunmur. Bu qədər. Yəni demək istədiyim odur ki, uşaqları kart əzbərlətməyin, söz əzbərlətməyin.